Çalmış Tel Aparıcı Könül Arif Kızı ve meşhur müğənni Azad Şabanov gözəl vətənimizin turizm marşrutlarını qarış-qarış gəzməyə qərar alıblar. Öz təəssüratlarına əsaslanaraq tamaşaçılara faydalı məsləhətlərini məhz bu verişdə verəcəklər. Üzünüzü regionlarımıza tutub istirahət planlaşdırırsınızsa bu məsləhətləri qaçırmayın. Kiçik vətən adlandırırlar. Çox möhtəşəm və gözəl yerdir. O qədər gözəldir ki, hətta sözlərlə ifadə etmək çətindir. Bir də göyün qübbəsi yerə çox yaxındır. Sanki əlini uzatsan buludlara dəyəcək. Ona görə də yerlilər buranı Tanrıya yaxın torpaq hesab edirlər. Tarixi hadisələrlə bol olan Naxçıvanı sivilizasiyanın beşiyi adlandırırlar. Buranı tanıyarkən sanki tarix dərsinə düşürsən. Bir sözlə, bu dəfə yolumuz Naxçıvandan düşdü. Gəldik, görək nə var, nə yox. Gəzməli, görməli, yerlərlə tanış olaq, mətbəxi ilə tanış olaq. Bir sözlə, Naxçıvanla tanış olaq. Beləliklə, Muxtar Respublikaya səyahətimiz başladı. Bakı-Naxçıvan arası məsafə 536 km olsa da, son 17 ildir buraya yalnız təyyarə ilə getmək mümkündür. 1991-ci ildən blokada şəraitində yaşayan Muxtar Respublikaya bir tək hava yolu açıqdır. Naxçıvan Muxtar Respublikasının paytaxtı mühüm dəmir yolu və hava qovşağıdır. Şəhər dəniz səviyyəsindən 1000 metr yüksəklikdə Naxçıvan düzündə və Naxçıvan çayın sahilində yerləşir. Biz Naxçıvandayıq. Bəs Naxçıvan sözünün mənası nədir? Fars, ərəb mənbələrində və digər bir çox qaynaqlarda müxtəlif variantlarda adı çəkilib. Nur Çıxan, Nur Tufan, Nəqşi Cahan və s. Nəqşi Cahan isə dünyanın bəzəyi deməkdir. Görünür bu epitet Naxçıvanın ən parlayan dövrünə, Azərbaycan atabəylərinin paytaxtı olduğu 12-ci əsrə aiddir. Gəl, biz də gedək Naxçıvanla tanış olaq. Gel. Naxçıvan yaşayan muzeyi xatırladır. Burada tarixlə yaşayış evləri iç-içədir. Tarixi abidələrlə zəngin paytaxtın həm də müxtəlif muzeyləri var və bu muzeylər sırasında Cəmşid Naxçıvanski, Hüseyin Cavid, Bəhruz Kəngərli, Cəlil Məmməd Quluzadə və Heydər Əliyev muzeyləri var. Bundan başqa, şəhərin tarixi memarlıq əsərləri və digər gəziləsi yerləri kifayət qədərdir və Naxçıvana ilk dəfə gələnlərin şəhərlə ilk tanışlığa başladığı yerlərdən biz də başlayırıq. Daha dəqiq, Əcəmi Seyrəngahından. Açıq səma altında muzey. Deməli, Möminə Xatun türbəsi komplekslərinin daxil olduğu geniş ərazidə salınmış park məhz belə adlanır. Yeri gəlmişkən, açıq səma altında bu muzey 2004-cü ildə yaranıb və Azərbaycanda onun ikinci analoğu yoxdur. Qədimdə Qala Məhəlləsi adlanan yerdə 1980-82-ci illərdə 4 hektar sahədə inşa edilib. Şəhərin ən hündür nöqtəsində salınan bu park yerlilərin və şəhərin qonaqlarının üz tutduqları ən populyar məkandır. Açıq səma altında muzey, ağ qoyunlu və qara qoyunlular, bir sözlə orta əsrdən qalmış abidələri qorumaq məqsədi ilə yaradılıb. Buranı həm də qoç heykəllər, daha doğrusu daş heykəllər muzeyi də adlandırmaq olar. Yeri gəlmişkən, Naxçıvan Muxtar Respublikasının ərazisindəki qəbirstanlıqdan tapılan bu daş heykəllərin yerdə qalanı da yoxa çıxmasın deyə onların hamısını bir məkana toplayıblar. Belə bir iddia da mövcuddur ki, bu daş heykəllərin içərisində qızıl var, amma bu sadəcə bir iddiadır. Naxçıvanda orta əsrlərdən qalma buzxana, hamam, məhəllə məscidlərini saymaqla bitmir. Tarixi abidələrin çoxu müxtəlif zamanlarda dağılsa da, bugünə gəlib çıxmış bir neçə dənəsi yerlilərin qürur mənbəyidir. Şəhərin bütün qonaqlarının görməsi gərəkən ən əsas abidələr Naxçıvan Memarlıq Məktəbinin nümunələridir. Əcəmi Əbubəkiroğlu Naxçıvani Naxçıvan Memarlıq Məktəbinin banisidir. Yaxın Şərq memarlığına yeniliklər gətirib. Şərqin böyük mütəxəssisləri ona Şeyxül Mühəndis, yəni mühəndislərin başçısı fəxri adını vermişlər. Möhtəşəm tikililərdən ikisi günümüzə gəlib çatıb. Yusif İbn Küseyr və Möminə Xatın türbələri. Yusif Küseyroğlu türbəsi üstündəki kitabədə 1162-ci ildə tikildiyi yazılıb. El arasında, xalq arasında ata-baba türbəsi də deyirlər. Digər kitabədə isə Bənna Əcəmi Əbubəkiroğlu Naxçıvaninin əməlidir sözləri yazılıb. Möminə Xatın türbəsi Naxçıvanın əsas simvollarından biridir. Onu həm şərq memarlığının, həm də milli memarlığının incisi hesab edirlər. Yer gəlmişkən bu məqbərəni Atabəy məqbərəsi və yaxud Atabəy günbəzi kimi də tanıyırlar. Əvvəllər 34 metr olub hündürlüyü bu məqbərənin, amma təəssüf ki, zamanla dağılıb və bugün son restaurasiyadan sonra məqbərənin hündürlüyü 26 metrdir. Əsas odur ki, Naxçıvan şəhərinin simvolu sayılan Möminə Xatın məqbərəsi həqiqətən bu şəhərin ən gözəl məkanlarından biridir.
Məqbərəni Atabəy hökmdarı Məhəmməd Cahan Pəhlivan 1186-cı ildə anasının şərəfinə inşa etdirib. Məqbərəni Naxçıvanın Tac Mahalı adlandırırlar. Abidənin baş tağında kufi xətlə bunlar yazılıb. Biz gedirik, ancaq qalır ruzigar. Biz ölürük, əsər qalır yadigar. Sırada xan evidir. 18-ci, 19-cu əsr şərq memarlıq üslubunda tikilən bu abidə Naxçıvan xanı Rəhim xanın yaşadığı ev olub. Ev zirzəmidən və 8 otaqdan ibarətdir. Pəncərələrində isə deməli şəbəkə ornamentlərindən istifadə olunub. Yeri gəlmişkən, deməli xan evi Qədim Qala məhəlləsində Möminə Xatın türbəsinin 50-60 metrliyində yerləşir. Özü də şəhərin ən yüksək zirvələrindən birində inşa olunub və bunu da çox əzəmətli və gözəl görsənir. Ən əsası isə burdan həm dağlara, həm də Naxçıvan şəhərinə gözəl bir panorama açılır. Hazırda binada 2010-cu ildə yaradılmış Xan Sarayı Dövlət Tarix Memarlıq Muzeyi fəaliyyət göstərir. Və təbiidir ki, Naxçıvan böyük şəxsiyyətlərin vətənidir. Burada Azərbaycan müxtəlif dövrlərində siyasətimizə, ictimai siyasi həyatımıza, mədəniyyətimizə, ədəbiyyatımıza mühür vuran dahi şəxslər yetişmişlər. Naxçıvanın Azərbaycanın tarixində rol oynayan o dahi şəxslərlə tanış olaq. Və bunun üçün ilk növbədə ən yaxın tarixə müraciət edək. Ulu Öndər Heydər Əliyev. Heydər Əliyev Azərbaycanın görkəmli siyasi və dövlət xadimidir. Dövlət təhlükəsizlik orqanlarında xidmətə başlayıb və general rütbəsinə qədər yüksəlib. 1969-cu ildə Azərbaycan SSR Sovetkapı MK-nın birinci katibi seçilib. 1982-ci ildə siyasi büro üzvü seçildikdən sonra siyasi fəaliyyətinə Moskvada davam edib. SSR tarixində bu posta layiq görülən tək azərbaycanlı Heydər Əliyev SSR Nazirlər Soveti sədrinin birinci müavini işləyib və 1990-cı ildə Azərbaycana, Naxçıvana geri qayıdır və fəaliyyətini davam edərək 1991-93-cü illərdə Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri seçilir. 1993-cü ildə ölkədəki qarışıq siyasi və müharibə vəziyyətində xalqın çağırışını qəbul edərək Bakıya qayıdır və prezident seçilir. Əcəmi Seyrəngahında Heydər Əliyevin büstü var və bu büst 1986-cı ildə Heydər Əliyevin sağlığında qoyulub. Əslində, bu büstün özünə məxsus maraqlı bir tarixçəsi də var. Deməli, 1979 və 1983-cü illərdə Heydər Əliyev Sosialist Əmək Qəhrəmanı adına layiq görülüb. SSR-nin qanunlarına görə isə iki dəfə bu titula layiq görülən insanlara sağlığında büst qoyularmış. Və məhz bu büst də Heydər Əliyevin sağlığında qoyulmuş ilk büst idi. Naxçıvan torpağında yetişmiş dahilərdən bəhs edərkən heç Hüseyn Cavidi xatırlamamaq olarmı? Hüseyn Cavid şair və dramaturqdur. Fəlsəfi və tarixi faciələri, ailə məişət dramları, yazı manierası və forma yeniliyi baxımından Azərbaycan dramaturgiyasında yeni bir mərhələ yaradıb. Milli teatr mədəniyyətinin inkişafına güclü təsir göstərib. 1937-ci ildə maliyyətçi düşüncəsinə görə həbs edilərək Sibirə sürgün olunub və Magadanda vəfat edib. 1982-ci ildə Azərbaycan SSR Sovetkapı MK-nın birinci katibi Heydər Əliyevin xüsusi səyləri nəticəsində Hüseyn Cavidin nəşi Sibirdən Naxçıvana gətirilərək vətənində dəfn edilib. Cavid ailəsinin bütün üzvlərinin dəfn edildiyi məqbərə şəhər mərkəzində yerləşir. Tarixi şəxsiyyətlərin siyahısında Azərbaycanın böyük mütəfəkkiri Cəlil Məmmədquluzadə də var və bu gün Naxçıvan Dövlət Dram Teatrı məhz onun adını daşıyır. Mirzə Cəlil yazıcı, jurnalist, ictimai xadimdir. 1906-cı ildən çap etməyə başladığı Molla Nəsrəddin jurnalı ilə Türk-müsəlman dünyasında satirik jurnalistikanın əsasını qoyub. 1920-ci illərdə jurnalın Mübariz Allahsızlar Cəmiyyətinin orqanı kimi fəaliyyət göstərməsi təklif olununca mən Allahsız deyiləm deyərək jurnalın fəaliyyətini dayandırıb. İmamzadə kompleksi şəhərin cənub-şərq hissəsində yerli əhali arasında Köhnə Qala adlanan ərazidədir. Burada antik və orta əsrlərə aid qədim şəhərin qala divarları aşkar edilib. İmamzadə türbəsi 16-17-ci əsr Səfəvilər memarlıq abidələrinin tipik xüsusiyyətlərini daşıyır. Vaxtilə bu sahə tanınmış şeyxlərin dəfn edildiyi əhəmiyyətli məqbərələr yerləşən bir ərazi olub. Məhz İmamzadə binası 18-ci əsrin 20-ci illərində inşa olunub. 3 binadan ibarətdir. 1997-ci ildə əsaslı təmir olunan türbəni ziyarətə gələnlər burada ibadətlərini yetirirlər.
Naxçıvan qalası vaxtilə köhnə şəhərin olduğu ərazinin xalq arasında geniş yayıldığı adıdır. Naxçıvanın cənub şərqindədir. İki hissədən, kiçik qala və böyük qaladan ibarətdir. Qalanın böyük hissəsi dağılsa da bəzi bürcləri hələ də durur. Ümumiyyətlə, Kainat Tufanı ilə bağlı Muxtar vilayətdə əhəmiyyətli yerlərdə, məkanlardan biri məhz buradır. Çünki deyilənlərə görə Nuh Peyğəmbər məhz burada dəfn olunmuşdur. Şəhərin ən qədim ziyarətgah sayılan bu yerə Nuh türbəsi də deyilir. 1984-87-ci illərə qədər əczaxana kimi istifadə olunub. Burada 8-ci İmam Rızanın qız nəvəsi Seyid Sultan Səfa dəfn edilib. Nuh Peyğəmbərin arvadının və anasının məzarları Cənubi Azərbaycanın Mərənd şəhərindədir. Nuhun öz qəbrinin isə Naxçıvan şəhərinin köhnə qala adlanan ərazidə olmazsa ehtimalı güclüdür. Naxçıvan abidələri ilə tanışlıq bizi buzxanaya gətirib çıxartdı. Deyilənlərə görə bu buzxana Azərbaycan ərazisində ən böyük buzxana olub. Düzdür, hal-hazırda bura Naxçıvan milli mətbəxini təqdim edən ən nümunəvi qonaq evlərindən biri kimi fəaliyyət göstərir, amma maraqlı bir məkandır. Özü də İmamzadə kompleksinin düz yaxınlığındadır. Naxçıvan Muxtar Respublikasına səyahət edərkən insanı düşündürən əsas suallardan biri də harada qalacağıq sualıdır. Amma bu sizi narahat etməsin, çünki büdcənizə və tələblərinizə uyğun bir məkan tapacaqsınız. Bizim seçimimiz də Naxçıvan şəhərinin əsas küçələrindən birində yerləşən Grand Otel oldu. Naxçıvan milli qədim elementləri ilə müasirliyi vəhdətinə can atan bir məkandır və burada kontrastlar çoxdur. Onu bura gələn ilk insan, ilk dəfə ayaq qoyan insan dərhal hiss eləyə bilər. Məsələn, buna misal, hal-hazırda əyləşdiyim gözəl bir məkandır. Bura Cahan Alış-Veriş Mərkəzidir, Naxçıvanın girəcəyində yerləşir. Həqiqətən, bu əyləşirsə, bir tərəfində əyləncə obyektləri, atraksionlar, hovuzlar, fontanlar və s. Bir tərəfində isə müasir interyeri və eksteriyeri ilə çox cazibəli görsənən alış-veriş mərkəzi. Bir sözlə, bura gözəldir, maraqlıdır, həm qədimidir, həm də müasirdir. Namırsız, gələrsiz, görərsiz. Naxçıvandan təəssüratlar əladır. Naxçıvana gələrsiz, görərsiz. Babək rayonunda hündürlüyü 1173 metr olan məşhur bir dağ var. Bomboz dağların əhatəsində yerləşən duz mağaraları və duz müalicəxanası Naxçıvandan 10-12 km aralıda yerləşir. Yarım səhra landşaftı olan bu məkanda məşhur daş duz mədəni yerləşir. Qədim duz mədənləri isə 1967-ci ildə uçqun nəticəsində təsadüfən aşkar edilib. Həmin uçqundan sonra girişi qapalı olan qədim mədənlərə aparan yol açılıb. Bu yol 70 metr uzunluğunda tuneldən ibarətdir. Eni 6-20 metr, hündürlüyü 10 metrə çatan mağarada 10 zal var. Bu mağaralarda duzdan yonulmuş sütunlar divarda his izləri aşkar edilib. 1979-cu ildə qədim duz mədənlərinin bazasında fizioterapiya mərkəzi yaradılıb və müalicəxanaya aparan yol 340 metrlik tuneldir. Yəni, bu məsafəni qət edərək əsas müalicəxanaya keçə bilərsiniz. Və burada tənəffüs yollarının qeyri-spesifik xəstəlikləri müalicə olunur. Özü də müalicənin müddətindən asılı olaraq xəstələr şaxtadakı palatalara yerləşdirilirlər və o müddətdən asılı olaraq gecəlirlər, sonra şəfalarını tapırlar. Yeri gəlmişkən müalicə tam pulsuz keçirilir. Müalicə saatları axşam 19 və səhər 7 arasıdır. Çox sadə olan bu üsulda məqsəd havanı udmaqdır. Kəskin yod qoxusu içəri girər-girməz hiss edilir. Naxçıvana gələrkən haranı görmək lazımdır sualını versəniz, Naxçıvanlılar sizə mütləq bir məkanın adını çəkəcəklər. Buranı görmədən Muxtar Respublikanı tərk etmək olmaz. Əshab-ı Kafdan gedir söhbət. Azərbaycanın ən məşhur pirlərindən biridir. Elədir ki, vaxt itirmədən piri ziyarət edək, amma onu da bilməlisiniz ki, pirə ilin bütün fəsilləri boyu ziyarət açıqdır. Bir çoxları həyatı boyunca buranı 7 dəfə ziyarət etməyi özlərinə borc bilirlər.
Əshab-ı Kəhf adında yerlər Kiçik Asiya və Fələstində var. Bu, Haça və Nəhəcir dağları arasında Naxçıvan şəhərindən 12 kilometr aralıda olan hündürlüyü 1665 metrə çatan bir dağdır. Naxçıvan Muxtar Respublikasının qiymətli təbiət əsəri hesab olunur bura. Əshab-ı Kəhf dağının üstü konusvari formadadır. Vulkan püskürməsi və ayrı-ayrı dağların sementləşməsi nəticəsində dağ və ərazidə təbii mağara yaranıb. Yerin adı ərəb dilindən tərcümə edildikdə mağara adamları deməkdir. Qur'an-ı Kerimin 18-ci Əl-Kəhf surəsində Allahdan başqasına inananlardan ayrılıb mağaraya sığınan 7 gəncin və onlara sadiq olan itləri 300 ildən artıq yatıb oyanandan sonra başlarına gələnlərdən bəhs edilir. Naxçıvan ərazisində yayılmış əfsanə də təqribən eyni məzmundadır. Əfsanəyə görə Allahdan üz çevirib tanrılara, bütlərə tapınan deməli, Dağ Yunus adlı çox əzazil bir hökmdar varmış və onun dövründə insanlar, xalq çox əziyyət çəkirmiş, həm də küfr hökm sürürmüş və məhz onun dövründə vəziri Təmirxan adlı vəzir öz dostları ilə birlikdə bu şahın əzazilliyindən və zülmündən qaçmağa qərar verir. Vəzir və onun dostları bu zülmündən qaçmaq üçün dağlara sığınır və yolda hökmdarın çobanına rast gəlirlər. Çoban bu vəziyyəti öyrənib onlara qoşulur öz iti ilə birlikdə və yaxınlıqdan olan mağaraya bunlar sığınır, orada dərin bir yuxuya gedirlər. Tək Allahlığa inanan bu dostların hamısı bərabər burada 300 il qalırlar. Və 300 ildən sonra, oyanandan sonra acdıqlarını hiss edirlər və şəhərdə nəyin baş verdiyini, bir də çörək almaq məqsədi ilə vəziri şəhərə yola salırlar və şəhərdə vəzir yaxalanır. Vəzir yaxalanır və onu söylürlər ki, onun çörək almaq istədiyi pullar 300 il bundan əvvəl hökmdarlıq eləyən Dağ Yunisə ayrı pullardır. Və burada bir möcüzəni başa düşən vəzir bu insanlara hər şeyi danışır. Və artıq bu hekayə ilə maraqlanan insanlar həmin bu mağaraya doğru axışmağa başlayır. Vəzir də bu hadisədən qorxaraq və yoldaşlarını xəbərdar etmək üçün insanlardan qabaq qaçır, gəlir və dostlarına deyir ki, bax, belə bir möcüzə baş verib və o insanlar indi bura gələcəklər. Dostları isə dünya insanları ilə heç bir ünsiyyətdə bundan sonra olmaq istəmədikləri üçün əllərini göyə qalxızıb, Allaha dua edirlər və qeyb olmaq istəyini bildirirlər. Və hərəsi bir qaya söykənərək yox olurlar və artıq içəriyə daxil olan insanlar görürlər ki, artıq onlardan yalnız izləri qalır və bu andan artıq mağara ziyarətgaha çevrilir. Onların qeyb olduğu mağara 7 kimsənə adlanır. Oradan 50-60 metr aralıda, 15 metr uzunluğunda çox qədim tarixə malik olan məscidin divar qalıqları aydın şəkildə görünür. Tədqiqatçılar Əshab-ı Kəhfin 3000 ildən artıq keçmiş olduğunu söylürlər. Uzun ziyarət prosesi bir neçə mərhələdən ibarətdir. Aşağıdan yuxarıya doğru müxtəlif rituallar həyata keçirilir. Bu, inancın İslam inancları ilə heç bir şəkildə əlaqəsi yoxdur. Ziyarətçilər niyyət tuturlar. Yol boyunca bəzi qayaların ətrafında 3 dəfə dönür, bəzi tunellərdən keçir, kiçik qaya parçalarını üst-üstə yığır, yerdən daş götürüb yuxarı qayalara atırlar. Beləcə, ən yüksək qayaya çatırlar. Ziyarətgahın son dayanacağı damcıxana adlanır. Ən üstdəki və böyük mağarada oturmaq lazımdır. Ziyarətçi eyni niyyəti ürəyində təkrar edir və bu düşüncələr içərisində mağara tavanından başına damcı düşməsini gözləyir. Damcı o anda da düşə bilər, bir neçə saatdan sonra da. Buna görə də həmin diləyin yerinə yetib yetməyəcəyinə, tez ya da gec gerçəkləşəcəyinə qərar verirlər. Damcı düşdükdən sonra insanlar sevinərək mağaradan çıxar və bununla da ziyarəti tamamlanmış hesab edirlər. Uzun illər müddətində bura ziyarətgah kimi fəaliyyət göstərməyinə baxmayaraq, ilk dəfə olaraq ümummilli liderimiz Heydər Əliyev cənabların himayəsi və tapşırılığı ilə 1998-ci ildə bura dövlət müəssisəsi kimi yaranıb və Azərbaycan Nazirlər Kabinetinin qərarı ilə ölkə əhəmiyyətli dini mədəni abidə kompleksi kimi qeydiyyatdan keçib. 2006-cı ildə Muxtar Respublikanın Ali Məclisinin sədri cənab Vasif Talibov yenidən burada quruculuq işləri aparıb, elektrik xətti, su xətti, yaşıllıq zonaları salıb və eyni zamanda zəvvəllərin rahatçılığı üçün binalar tikilib, eyni zamanda inzibati binalar tikilib. Burada
göydən düşmə metrolit daş vardı, qara daş deyilir, o göydən düşmə metrolit daşdır və buranın tarixini, qədimliyini ispat edən yazılı kitabələr vardı. Məsciddə iki ədəd, bu kitabələrdən biri qırılıb, iki hissədən ibarətdir. Onun tarixi lap qədimdir, ancaq bu biri tərəfdəki kitabəni, ağ rəngli mərmərdə yazılan kitabəni 1109-cu ildə Şürlaxan yazdırıb qoyub. Yəni, buranın tarixini qədimliyini ispat edən. İlandağ Culfanın və Naxçıvan Muxtar Respublikasının emblemi hesab edilir. Culfanın hər yerindən görünür. Naxçıvanlılar İlandağa dünyanın mərkəzi deyirlər. Hündürlüyü 2415 metrdir. Buraya Haçaqaya yaxud Haçadağ da deyirlər. Zahirən iki yerə haçalanmış kimi göründüyü üçün buranı belə adlandırıblar. Nuhun gəmisi ilə bağlı yayılmış əfsanələrin bəziləri bu dağla əlaqəlidir. Kəngərli rayonunun Qarabağlar kəndi mərkəzdən 30 kilometr cənub-şərqdə yerləşir. 1934-cü ildə burada aparılan arxeoloji tədqiqatlardan sonra buranın çox qədim tarixə malik olduğu faktları təsdiqlənib. Alimlərin fikrincə, Qarabağlar sözü qədim türk tayfası olan kəngərlərin bir qolunun adı ilə bağlıdır. Azərbaycan xalqının formalaşmasında, etnogenizində iştirak etmiş peçenek kəngərlərin bir qolu olan Qarabağlar öz adını bu yerlərə verir. Bu kəndin əsas tarixi abidəsi Qarabağlar kompleksidir. Bu tarixli, gözəl və yaraşıqlı abidə Naxçıvan Memarlıq Məktəbinin tipik nümunəsidir. Kompleks iki qoşa minarədən 16 metr hündürlükdə olan türbədən ibarətdir. Minarə ilə türbənin üst qatı kaşın axışlarla bəzədilib. Qoşa minarənin 12-ci əsrin sonu, 13-cü əsrin əvvəllərində tikildiyi ehtimal olunur. Minarələri bir-birinə bağlayan baş tağı isə 14-cü əsrdə inşa olunur. Kompleksə daxil olan türbə 14-cü əsrdə inşa edilib. Memar Əcəminin əsərlərindəndir. Qarabağlar türbəsinə oxşar eyni abidə, deməli Qarabağda da var Vərdə şəhərində və hər iki abidənin 14-cü əsrin əvvəllərində yaranması və oxşar memarlıq quruluşuna malik olması onların hər ikisinin eyni memar tərəfindən inşa olunması və eyni mənbədən gəlməsi ehtimalını yaradır. Və 2003-cü ildə bu türbə əsaslı restorasiya olunur. Naxçıvan Muxtar Respublikasının hər yerində olduğu kimi bu kənddə də qədim adət-ənənələr qorunub saxlanılır. Və Qarabağlar kəndinin hətta məşhur bir folklor qrupu da var. Özü də belə adlanır, Gülümü folklor ansamblı. Qarabağlar kəndin qızlardan ibarət olan folklor qrupudur. Qrupların elə məşqi, bu qrupun məşqi məhz bu həyətdə keçirilir. Bəs gülmək nə deməkdir? Yeri gəlmişkən, deməli, Gülümey ansamblının bu qızları, bu xanımların ifa elədikləri bu ritual yallı əslində, deməli, qız toylarında və yaxud da qız xınayaxtılarında istifadə olunan belə bir rəqsdir və yaxud da dil yallısı da deyirlər. Xanımlar belə yallı gedə-gedə mahnını oxuyurlar və mahnıların da 4 misralı mahnıların hər bəndinin sonunda hökmən Gülümey sözlərini istifadə edirlər. Gülümey. Naxçıvan Muxtar Respublikasının səyahətimizdə Kəngərli rayonuna gəldik, çıxdıq və buranın Qarabağlar kəndində qonağıqında ev sahibələrindən biri Ülviyyə xanım bizə milli bətbəxin ən yeməli, dadlı, ləzzətli və məşhur yeməklərindən birini təqdim edəcək. Həm bişirilmə qaydasını başa salacaq, həm də ümid edirəm ki, belə hazır olacaq tez bir zamanda biz ondan həm də dada da biləcəyik. Ülviyyə xanım, xoş gördük sizi. Xoş gəlsiniz. İşiniz irəli. Xoş gəldiniz. Bu daş köftə adlanır da sizin yeməkləriniz? Bəli, bəli. Bu başqa köftələrdən fərqi nədir ki bunun? Başqa köftələrdən dadı, tamı, həm də qazanda qaynayanda gözəlliyi. Həm də belə başa düşürəm ki, çəkiclə döyürsünüz onu əvvəl, hə? Ət maşınından keçirtmirsiniz yəni? Yox, yox, toxmaqla. Aha. Toxmaqdır. Buna toxmaq deyil. Əti onunla döyürsünüz? Hə, bəli. Həm piyi, həm ət hamısı qarışır bir-birinə. Quyruq, piyi yox. Hə, quyruq. Sonra nə qatırsınız onun, belə deyək də, suyuna? Yəqin ki, sulu yeməkdir də, bu düz yerə. Bəli, bəli.
Düyüdü, noxuddu, iki baş soğandı, çifte pencəridi, istod, duz, sarı kök, yumurta. Bu uzun iş değil, Ülviyə xanım, yəni əziyyətli iş değil. Neçə dəqiqə vaxtı hazırlanır bu çifte? Hardasa bir saatte döyürəm, 25 dəqiqə də pişir. Bu soyuqda bu küftənin xüsusi yeri var. Özü ocaqda pişmiş, əllə hazırlanmış, suyu qəşəng, əti qəşəng. Bir sözlə aləm, yiyin, gəl cana. Bir sözlə, adı kimi dadı var. Gələrsiz, görərsiz. Biz Ordubaddayıq. Təbiəti, insanları zəngin adət-ənənələri ilə seçilən Ordubada ilk dəfə ayaq baxsan insan sanki özünü orta əsr şərq ölkələrindən birində hiss edir. Ordubad Naxçıvan Muxtar Respublikasında böyüklüyü və əhəmiyyətinə görə ikinci böyük şəhərdir. Araz çayının sol sahilində Naxçıvan şəhərindən 75 kilometr cənub-qərbdə Zəngəzur silsiləsinin ətəyində yerləşir. 864 kvadrat kilometr sahəsi olan şəhər dəniz səviyyəsindən 850 metr yüksəklikdə yerləşir. Yayda Naxçıvan Muxtar Respublikasının ən sərin yeri olur. Memarlığı və 110-dan çox tarixi arxeoloji abidələrinə görə Ordubad 1977-ci ildə qoruq şəhər elan edilib. Ordubad Cümə Məscidi. Bu məscid 17-18-ci əsrlərə aid memarlıq nümunəsidir və Ordubad şəhərinin ən mərkəzi və ən hündür nöqtəsində tikilmişdir. Orta əsrlər memarlıq incilərindən hesab olunur. Cümə Məscidin indiki görünüşü 17-ci əsrdə aparılan təmirdən sonra yaranıb. Son dəfə 1987-ci ildə burada restorasiya işləri aparılıb və onu da qeyd etmək lazımdır ki, məscidin ərazisində bir mədrəsə binası da var. 19-cu əsrin ortalarında Ordubad artıq böyük bir şəhər idi. 1854-cü ilin statistikasında qeyd olunur ki, o zaman burada 800-dən çox xüsusi ev, 63 məscid, 300-dən çox başqa binalar, tikililər və bağlar var idi. O binaların birində Cümə Məscidinin yan tərəfindəki qədim tikilidə Ordubad Tarix Diyarşınaslıq Muzeyi yerləşir. Muzeyin yerləşdiyi bina Qeysəriyyə adlanır. Bina, deməli, 17-ci əsrə aid olunan memarlıq nümunəsidir və burada bir günbəz, 8 kiçik günbəzə birləşmiş formadadır. Vaxtı ilə deyirlər burada, deməli, dəyərli, qiymətli zərgərlik məmulatlarının satıldığı örtülü şərq bazarı olub. Sonra Zorxana kimi fəaliyyət göstərib, yəni döyüş meydançası kimi. Çılpaq sivri qayalar, uza dağlar oylağım, hər tərəfi qoyuna almış bağlar diyarım, sət çıngılı çaylarım, sərin buz bulaqlarım, Ordubad inci gözəl Azərbaycanın. Bu torpağın atilli, dadlısulu meyvəsi, alanası, hulusu, qışdə quru çərəzi, tərəllisi, güçlüsü, qoz bodamı ləfəsi, Ordubad inci gözəl Azərbaycanın. Nə hikmətdir bilmirəm alimlərin ordusu, bu torpaqdan geçişi, bəhlələnir çoxusu, Yusif, Səyid Cəkali, alimlərin toplusu, Ordubad incisi gözəl Azərbaycanım. Gözəlləri ismətli insanları mehriban, cavanları qeyrətli daşdan çörək çıxaran, bütün Ordubadlılar qonaqpərvər, tasifan, Ordubad incisi gözəl Azərbaycanım. Nuh Peyğəmbər gəmsin lövbə salmış qayada, qədim əzlətlarımız yaşamışdır burada, Ulu Peyğəmbər adın tarif vermiş bu yurda, Ordubad dinsi gözəl Azərbaycanım. Bir tərəfi Zəngilan, bir tərəfi Naxçıvan, şimalında soyuq dağ, o tayda Azərbaycan, bala Təbriz göz vurur, ana Təbriz deyil can, Ordubad dinsi gözəl Azərbaycanım.
Ordubadlılar deyirlər ki, burada Nəsrəddin Tusinin davamçıları yaşayır və Ordubad muzeyindəki güşələrdən biri tamamilə deməli, Ordubadda dünyaya göz açan 450 elm, siyasət və mədəniyyət xadiminə həsr olunub. Onlardan 18-i akademikdir. Və akademik Yusif Məhməd Əliyevin dünyaya göz açdığı Gülabi Ambaras məhəlləsindəki 7 saylı evdə indi UNESCO-nun dəstəyi ilə ev muzeyi fəaliyyət göstərir. Yusif Məhməd Əliyevin neft emalı sahəsindəki kəşfləri 2-ci Dünya Müharibəsi illərində aviasiyanın yüksək oktanlı yanacaqla təmin olmasında çox böyük bir kömək olub. Azərbaycanda neft yataqlarının ən böyük tədqiqatçısıdır. Onu da getmək lazımdır ki, Könül xanım, muzeyin balkonundan üzbəzdəki Kəmki dağına çox gözəl bir mənzərə var. Hal-hazırda biz yuxarı Əndəmiz kəndindəyik. Çox qonaqpərvər insanlar bizi öz evlərində qəbul edirlər. Vançay xanım, buyurun. Könül orada yiyib içir, özü burada işləyirəm. Orba mətbəxinin məşhur qayğanağından danışacaq. Hal-hazırda qayğanaq pişir, xüsusi, belə deyək, fərqlənən qayğanaq pişir. Yağ artıq əridi, Könül xanım burada müəlliməlik eləyir, uşaqlardan şeyi soruşur. Mən isə sizdən bunun fərqlənməsini, xüsusiyyətlərini soruşmaq istəyirəm. Hal-hazırda biz yağı üstünə qoymuşuq, şey, yağ dağlamağa başlayır. Yağ dağlanmağa başlayır. İndi yumurtanı çalacaq. 11 dənə yumurta çalınacaq. Ondan sonra da qızlanmış yağın içinə töküləcək. Qalçıq xan, bəs bir söz soruşurum. Yəni, çox insana maraqlıdır ki, bəs niyə məhz bu qədər yağ? Çünki o yumurta çox yağda bişməlidir də, ki, içi yaxşı bişsin. Şəxsən, mən evdə bu boyda yağ eləsəm? Yox, indi orada qayğanaq başqadır. Yumurtanı, 2-3 dənə yumurtanı sarırsan, bir dənə yağa, axı bu qalxmalıdır. Bu da qalxacaq. Qalxmaq üçün bu qədər yağdan istifadə olunur. Qalxacaq. Siz onda pişirin, mən də yeni çayımı içim. Pişib qutarandan sonra şirə töküləcək üstünə. Yax, hazır gözü. Şirədə pesok su. Daha hazırda tökürük. Ya Allah, bismillahirrahmanirrahim. Bəs, qarışdırmaq, bəs. Çox, çox. Yağı yavaş-yavaş üzərinə əlavə edirik ki, üzü biraz tutuşsun. Hə, bu qalxır, yağın üstünə qalxır. Yağ tökdükcə, onca içi pişir də. Siz bir dənə ələ, muzikanlı bir dənə pauz edin, bir dənə maral gəlsin. Tök, elə tök istəyirsən, batma, şey eləməsin. Hemen tökmək. İki tərəflə yapış, tök onun içində. Pərvin, sən təkil bu tərəfə, ona da bağlı tökülə. Yaxşı, yaxşı, deyəm, deyəm, maral getdi. Yaxşı, yaxşı, yaxşı. 3 stəkan pesok, 2 stəkan da su. Əlavə olunur üstünə, qayaq qazın üstünə. İstinsin, biraz sarı kök, bir dənə də vanil əlavə olunur içinə. Şirniyyat kimi gedir də, yəni ordubat şirniyyatı kimi sola çay süfrəsinə qoyula bilər. Şirəsini də üstünə əlavə eləyib, bir müddət gözləmək lazımdır ki, yumurta şirəni çəksin. Beləcə də qayğanağımız hazırdır. Nuş olsun. Məşhur ordubat qayğanasından tatlıq, çox tatlıydım. Mən baxdım, biraz yağlı olsa da, amma xüsusi bir tadı var, özəlliyi var. Bir sözü çox gözəldir. Və elə gəlmişkən ilə ordubatdan qonaqpərvərliyi və mehribançılığı barədə danışmaq istəyirəm. Çox şirin ləhcələr var, çox şirin danışıqları var və könül, ordubatlar bir-birinə o qədər etibar edirlər ki, hətta evdən çıxarkən qapını bağlamırlar. Burada hansısa bir qapının üstündə qıfıl görmək qeyri-mümkündür. Ləhcədən danışmışkən, mən bir şey əlavə edeyim ki, Ordubad ləhcəsi Naxçıvanın digər bölgələrindən, şəhərlərindən fərqli olaraq Təbriz və Şəkil ləhcəsinə bir qədər bənziyir və bu bənzərlik tək onların danışıqlarında, ləhcələrində deyil, həm də memarlıq quruluşunda, ipəkçiliklə məşğul olmaqla və sənətkarlıqlarında da özünü göstərib. Bəlkə də bu ondan irəli gəlir ki, hər üç şəhər tarixi ipək yolunun əsas dayanacaqlarından olublar. Bir sözlə, Naxçıvana, Ordubada gələrsiz, görərsiz. Gələrik. Gələrik. Ordubad gəzintisindən sonra insan uzun müddət gördüklərinin təəssüratı altında qalır. Xüsusilə də əgər ilk dəfə görürsə, laf bizim kimi azar. Amma bizə durmaq olmaz, çünki gəzib görüləsi yerimiz çoxdur. Odur ki, yenə yola düşürük. Və burada gördüklərimizin təəssüratını siz də yaşamaq istəyirsinizsə, gələrsiz. Görərsiz.
Naxçıvan Muxtar Respublikasında çox tanınmış və mütləq görülməli bir yer var Şahbuzda. Elə biz də məhz ona görə bura gəldik. Söhbət məşhur Batabat qoruğundan gedir. Naxçıvan Muxtar Respublikasına gələnlərdən həmişə soruşurlar ki, sən Batabatda olmusan. Əgər cavab versən ki, yox olmamışam, deyirlər sən heç Naxçıvanı görməmsən. Qoruğa aparan yollar yavaş-yavaş yuxarı doğru yüksəlir. Hər tərəfi dağlıq olan ərazinin müthiş gözəl mənzərəsi var. Addım başı hər yerdə ayaq saxlayıb seyr etməkdən doymursan. Getdikcə yaşıllıq çoxalır. Buranı Naxçıvanın ən yaşıl yeri də adlandırırlar, hətta Göygöl qoruğu ilə müqayisə edirlər. Yol boyunca dağlarda mağaralar bəzən çobanların sığınacağı olur. Naxçıvanlılar çörəyə lavaş yaxud fətir də deyirlər. Burada çörək mədəniyyəti tamamilə fərqlidir. Naxçıvanlılar çörəyi 1-2 günlük deyil, 30-40 günə çatacaq qədər bişirirlər. Çörək burada bir gün səhərdən axşamacan kollektiv əməklə bişirilir. Hər həyətdə təndirxana var. Bir neçə qonşu hər dəfə birinin həyətinə toplaşaraq bir yerdə öz dilləri ilə desək çörək yapırlar. Qadınlardan biri xəmir yoğurur, o biri təndiri qalıyır, digəri çıl-çırpı topluyor, təndirxana hazırlanır. Sonra biri hazır xəmirdən kiçik kündələr düzəldir, iki nəfər kündələri yayır, digəri isə təndirin başında durub yayılmış yuxaları təndirə salır. 2-3 dəqiqə sonra çıxardaraq kənarda gözləyən xanıma verir. O da bişmiş lavaşları xüsusi bez parçasına elə yerləşdirir ki, isti çörəklər tərləyib xəmirə dönmür. Əsasən də təzə bişmiş qaynar çörəyin arasına yağ, şor, motal pendiri sürtür və dürmək düzəldib yeyirlər. Daha əvvəl Nuraşın, sonra da Leninin şərəfinə İliç adlandırılan Şərur, Naxçıvan Muxtar Respublikasının qərbində yerləşir. Gənc şəhər görünüşündə olsa da Naxçıvan Muxtar Respublikası ərazisindəki qədim insan məskənlərindəndir. Salındığı tarix dəqiq müəyyənləşdirilməyib. Şərur yaşayış yerinin adı Kitab-ı Dədə Qorqud dastanlarındakı boylardan birində Şəruq kimi xatırlanır. Arpaçay və Araz çaylarının vadisində aparılan arxeoloji qazıntılar zamanı Tunç dövrünə aid qədim insan məskənləri burada aşkar edilib. Rayon ərazisindən axan ən böyük çay Arpaçaydır. Məşhur xalq mahnılarının birində adı çəkilən Arpaçay Arazın sol qoludur. Buralara qədər gəlmişkən Gümüşgölə mütləq baş çəkmək lazımdır. Gümüşlü kənd ərazisində yerləşən Süni göl Gümüşgöl adlanır və ətrafında yaşıllığının az olmağına baxmayaraq buranın çox qəribə gözəlliyi və cazibəsi var. Naxçıvan səfərimizin sonunda bu məkanda dincəlmək istəyən turistləri şəxsi təcrübəmizə əsaslanaraq istirahət üçün sərf edəcəkləri qiymətlər və məbləğlərlə tanış edirik. Yallısı ilə məşhurdur. Naxçıvan Azərbaycanda yallının vətəni hesab edilir. Şərur Xalq Yallı Ansambli 1929-cu ildə kolxoz rəqs kollektiv kimi yaradılır. Özü də Şərurda yallının 20-yə yaxın növü var. Düzdür, keçmişdə onların sayı 100 olur. Və zaman keçdikcə, məkan da dəyişdikcə, bəzi yallar hətta formasını da dəyişmir. Yeri gəlmişkən, bu yallının rəqqasları o qədər ehtiraslı, o qədər ürəkdən və məharətlə rəqs edirlər ki, bunu mütləq öz gözlərinizlə görməlisiniz. Bir də Şərur yallısı Əshab-ı Kəhf, bir də Gəmi Qayadan sonra Naxçıvanın əsas mənəvi elementlərindən, simvollarından biri hesab oldu. Məhz bu səbəbdən də məşhur Şərur yallısının sədaları ilə sizinlə sağollaşırıq. Biz gəldik, gördük. Gördük ki, Naxçıvan ab-ı havası, suyu, insanları, mətbəxi, tarixi abidələri ilə tamam başqa aləmdir. Hey, hey! Bir sözlə bundan hamısını görmək istəyirsinizsə, sizə bir sözümüz var. Gələrsiz, gələrsiz. Gələrsiz.